Ümumdünya Böyrək günü hər il mart ayının ikinci cümə axşamı günü qeyd edilir. Bugün martın 14-ü sağlam böyrəklərin səhhətimiz üçün əhəmiyyəti haqqında məlumatlığı artıran beynəlxalq kampaniyalar keçirilir. Dünyada keçirilən tədbirlər, konfranslar böyrək xəstəliklərində risk faktorları və profilaktik davranışlara diqqət yetirən maarifləndirmə xarakteri daşıyır. Beynəlxalq Böyrək günü münasibəti ilə Səhiyyə televiziyasının sağlam səhhət verilişinin qonağı olan uroloq Elbəyi Daşdəmirli böyrəkdə aşkar olunan onkoloji xəstəliklərin müalicə üsulları danışıb. Çox təəssüf olsun ki, böyrək diaqnozu qoyulmuş dünyada belədir, tək bizdə yox. Xəstələrin 10 nəfər diaqnoz qoyulursa, 7-si təsadüfən diaqnoz qoyulur. Çünki böyrək xəstəlikləri əlamət verərkən çox böyük ölçüdə əlamət verməlidir. Bütün xəstəlikləri xəstəni xəstəxanaya gətirən ağrıdır əsas. Böyrəklərin quruluşu anatomiyası elədir ki, onlar qarın boşluğumuzun arxa divarında, yağın içərisində yerləşir. Yağ böyrək törəmələrini qoruyur. Xırda ölçülərdə, kiçik ölçülərdə bunlar heç vaxt ağrı vermir. Çox böyük ölçü olub, qarın divarına yapışsa, onurğaya yapışsa, oradakı qabırğalara yapışsa, ancaq o zaman ağrı verir. Onun üçün xəstələrin çoxu erkən diaqnoz, əslində yaxşı mənada təsadüf deyəndə, sırf qarın boşluğu ultrasəs müayinəsinə getmişdi, başqa bir səbəbdən araşdırılmağa getmişdi. Çox xəstələrimiz sırf digər məqsədlə olunmuş ultrasəs müayinəsində diaqnostika olunur. Buna insidentaloma deyilir, yəni təsadüfən qoyulmuş böyrək onkologiyası diaqnozu. Böyük ağrılarla, ciddi ağrılarla gəlmiş xəstələrimizin çoxu çox irəli ölçülərdə, böyük ölçülərdə, ən az 10-15 sant ölçülərdə olan törəmələrdir. Əsas məsələ erkən dönəmdə ağrı şikayəti verməməsidir. Həmçinin uroloq böyrək xərçənginin sağalma ehtimalını da vurğuluyor. Xəstələrin böyrək onkologiyasının, böyrək xərçənginin 6-7 təqribən forması və 4 dərəcəsi var. Buna görə dəyişir, amma orta statistika 80-95% arasıdır. Əslində, bu, mən xəstələrə bəzən çox ümitsiz gələn xəstələr belə bir söz istifadə edirəm. Bəxtiniz gətirib ki, böyrəyinizdə olub. Çünki digər orqanların, əksər olmasa da çox zaman xəstəlikləri santim-santim böyüyəndə böyrək millim-millim böyüyür. Böyrək onkologiyası iki orqan, cüt orqan olduğu üçün bəzən ehtiyac olanda, tibbi göstəriş olanda birini qurban da vermək olur. Amma nə qədər erkən dövrdə diaqnoz olunursa, hətta xəstə böyrəyini belə qoruya bilər. Çünki artıq 20-25 il əvvəl biz bu işə başlayanda Türkiyədə təhsilə daha çox böyrək götürürdük. O zamanki rəhbər tövsiyələr 4 santimin altında olan törəmələrdə, törəməni götürün, böyrək qalsın. 4 santimin üzərində saxlamaq risklidir kimi belə bir məlumatlar vardı, amma çox dəyişib. Artıq 7 santim, hətta 10 santima qədər uyğun yerdə olan xəstələrin böyrəyini götürməyə belə məcbur deyilik. Daşdəmirli bildirib ki, sağlamlığı nəzarətdə saxlamaq üçün ildə bir dəfə də olsa ultrasəs müayinəsindən keçmək vacibdir.